Gəncədə 1 iyun uşaqların beynəlxalq müdafiəsi günü qeyd olunub. Bu münasibətlə Uşaq Gənclər İnkişaf Mərkəzində geniş tədbir keçirilib. Tədbirdə şəhər icra hakimiyyəti aparatının rəsmiləri, eləcə də digər ziyalılar, həmçinin valideynlər iştirak edib. Tədbirdən öncə uşaqların əl işlərindən ibarət hazırlanan sərgiyə tamaşa olunub. Bədi hissəyə gəlincə, uşaqlar hər il olduğu kimi bu dəfə də istedad və bacarıqlarını göstəriblər. Bir-birindən maraqlı rəqslər, musiqilər ifa olunub. Ümumilikdə Uşaq Gənclər İnkişaf Mərkəzinin 1 iyunla bağlı hazırladığı tədbirlər planı bir çox səbəblərə görə ötən ilklərindən fərqlənib. Bugünkü tədbirimiz belə deyim ki, bu proqramın daha zənginliyi ilə fərqləndi. Yəni uşaqlarımız bu il daha aktiv şəkildə iştirak edirlər. Eyni zamanda Uşaq Gənclər İnkişaf Mərkəzinin yeni təməli qoyulan cücələrin rəqs qrupu da qoşuldu bu tədbirə. Yəni bu bizim üçün çox sevindirici haldır. Yəni uşaqlarımızın daha aktiv olması, uşaqlarımızın daha yüksək əhval-ruhiyyədə olması bir daha özünü göstərdi. Məlumat üçün qeyd edək ki, tədbirdə 200-dən artıq uşaq iştirak edib. Bunlar Uşaq Gənclər İnkişaf Mərkəzinə, eləcə də Gəncə şəhərində fəaliyyət göstərən musiqi məktəblərini, eləcə də incəsənət mərkəzlərini təmsil edib. Cəbri Məmmədov, İlan Məmmədzadə, Səs TV Gəncə.